Salam canım əzizlərim. Lezi şifrə kanalına yenidən xoş gəlmisiz. Bu gün mən sizə görünüşü möhtəşəm, dadı başqa bir aləm olan plov resepti verəcəm. Elə bir resept ki, bu reseptlə plovu hazırlayarkən deyəcəksiniz ki, kaş ki bu resepti çoxdan hazırlayardım. İndi isə gəlin işə başlayaq. İlk öncə bütün ərzaqlarımızı kvadrat formasında doğrayırıq. Tavaya yağ əlavə edib Tə doğranmış toyuğu yağın içərisinə əlavə edirik. 2-3 dəqiqə pörtürük. Elə ki görürük ki toyuğun rəngi dəyişib, yəni pörtülüb, üzərinə doğradığım soğanları əlavə eləyirəm. Yaxşıcı qarışdırıram. Toyuqla soğan susalır, yaxşıca bişir. Qazını nəzarət eləyirəm. Görürəm ki toyuğun suyu çəkilib. Və üzərinə doğradığımız bibərləri əlavə eləyirik. Yaxşıcı qarışdırıram. Və yenidən tavayı nəzarət eləyirəm. Duzunu qara narın iskotnu vururuq. Qarışdırırıq və bibərlərin bişib yumşalmasını gözləyirik. Qazını nəzarət eləyirəm. Baxırıq ki, qovurmanın canını qram da olsu, suyu qalmay. Deməli, kovurmamız hazırdır. Bunun üçün bizə badımcan lazımdır. Qabığı soyulmuş badımcanları uzun formada doğrayırıq. Acılığını çıxarmaqdan ötəri suyun içərisinə duz əlavə elədim və badımcanları 15-20 dəqiqə tuzlu suyun içərisində saxladım. Gördüyünüz kimi bütün acılığı suyun içərisinə çıxdı. Və badımcanların hər iki yüzünü yaxşıca qızardırıq. İndi başlayırıq plovumuzu bişirməyə. Onda qeyd edim ki, bu plovu mən sizin bildiyiniz dedəbaba qaydası ilə bişirməyəcəm. Bu gün mən sizə elə bir super resept təqdim eləyəcəm ki, tez vaxt, az vaxt ərzində dənədən plov əldə etmiş olacaqsınız. Bunun üçün bizə lazım olan ilk əvvəl düvünü mən yudum. Çəkli suyunu süzdüm. Əlimin altında təmiz düyü qalıbdı. Üzərinə mən Əlimin altında olan qaynar suyu əlavə eləyirəm. Birdən su verəcəksiz ki, qaynar suyu niyə çə əlavə eləyirik? Ona görə ki, qaynar su düvünün tərkibində olan bütün lehməni çıxardacaq. Baxırıq ki, düvünün suyu azdır. Yenə üzərinə mən su əlavə eləyəcəm. Su o qədər olmalıdır ki, düvünün tam üstünə qədər çıxsın. Yaxşıcı qarışdırırıq. Və suyun istiliyini əlimizlə yoxlayırıq. Suyun istiliyi elə olmalı idi ki, əlimizi yandırsın. Baxırıq ki, suyun istiliyi azdır. Yenə qaynar su əlavə elədim, suyun istiliyini artırdım. Düyünün suyuna əlavə eləyəndən sonra düz 35 dəqiqəlik qoyuruq bir qarağa. Artıq 35 dəqiqə keçdi. Düyünün lehimli suyunu mən yaxşıca yumuşam. Əlimizin altında tərkibində su olmayan düyü var. İndi isə pilovu bişirirəm. Pilovun tam reseptini deyirəm. 1 stəkan düyüyə 1 xorək qaşığı kərə yağı, 1 xorək qaşığı duru yağ gedir. Bizim əlimizin altında 2 stəkan düyü olduğuna görə mən 2 xorək qaşığı kərə yağı əlavə eləyəcəm. Və üzərinə 2 xorək qaşığı bitki yağı əlavə eləyirik. Ərimiş yağın üzərinə tərkibində su olmayan düyü nə əlavə eləyirik. Qazın qodunu çox az vermişəm və düyünü qaynar yağın içərisində başlayırıq qovurmağa. Onu da qeyd edim ki, düyünü qızartmaq lazım deyil. Elə eləməli ki, düyü azacıq yağı canına çəkmiş olsun. Hardasa bir 5 dəqiqə qaynar yağın içərisində qovururuq. İsə plovun suyunu əlavə eləyirik. Onu da qeyd edim ki, bir stəkan düyüyə bir stəkan yarım su gedir. Bizim 2 stəkan düyümüz olduğu üçün 3 üç stəkan su əlavə elədim. və üzərinə duz əlavə eləyirəm. Qapağını örtüb vam xotda bişməsini gözləyirik. Plovumuzu dəzart edirik. Baxırıq ki, bişib yoxsa yox. Bunun üçün taxta bir qaşıq vasitəsilə plovumuzun dibinə baxırıq. Əgər dibində suyu qalmayıbsa Deməli, plovumuz hazırdır. Onda deyim ki, bişən zaman, yoxlayan zaman, düvünün dadına mütləq baxın. Bəzən düyülər fərqli olur. Ona görə əgər düyü çi qalıbsa, üzərinə yenidən su əlavə edib bişirə bilərsiz. Çünki düyülərin növü də fərqli olur, bişmə dəqiqələri də, vaxtı da fərqli olur. Plovumuzu biz bişliyinə görə götürüb qoymuşuq qonaq stolunun üzərinə. İndi dəmə qoymaq üçün üzərinə bir qaydasız məluq qoydum. Qapağını ağzına qoyuruq, qarışdırmırıq, qətiyən və qoyuruq hardasa 1.45 dəqiqə qırağda dəm alsın. Artıq 45 dəqiqə keçdi. Plovumuzu nəzarət edirik. Gördüyünüz kimi ilk görünüşdə plov bir-birinə yapışmış formada görsənə bilər. Amma bu elə də deyil. Çünki biz plovu heç də qarışdırmamışıq. İndi taxta bir qaşıq vasitəsilə azıcık düyülləri toxunmaqla bir-birindən ayırırıq. Bax, indi mən sizə göstərmək istəyirəm. Düyü əvvəlcə bax belə bir-birinə yapışmış formada idi. İndi düyülləri bir-birinə ayırdığımıza görə bu formayı düşüb Düyüləri sizə yaxından göstərirəm. Gör necə dənədəndir. Heç bilinmir ki biz bunu qeyri-adi bir formada bişirmişik. Maşallah. Çox da gözəl alınıb. İstəyirəm yaxından bir də sizə göstərim. Görürsüz düyülər necə dənədəndir. İndi isə pulovumuzu yığmağa başlayırıq. Bunun üçün qızardılmış badımcanları qabın içərisinə düzürük. Onda qeyd edim ki, badımcanların biri digərinin üzərinə örtməlidir. Qabın dibinə də səliqə ilə badımcanları düzürük. Pulova əlavə eləyirəm. Və bişirdiyimiz kovurmanı üzərinə əlavə edirik. Və üzərini səliqə ilə badımcanla örtürük. Puluğumuz artıq hazırdır. 10 dəqiqəlik aparıb qoyuruq sobaya. Artıq plovu sobadan mən çıxartdım. Bunu ona görə elədik ki, onsuz ərzaqlarımız hamısı bişib, sadəcə dadları bir-birinə qarışsın, dadlı olsun. İndi plovu mən qabdan çıxardıram, formadan çıxardırıq və süfəyi təqdim edirik. Gördüyünüz kimi plovumuzun forması çox gözəl alınıb. Maşallah, möhtəşəm görünüşlü, qeyrəadı dadı olan plovumuz hazırdır. İndi kəsib süfrəyə təqdim eləyə bilərik. İndi isəyirəm ki kəsəm, yaxından sizə göstərim. İndi isə plovu sizə yaxından göstərərəm. İnanın, düvürlər dənədən. Başqa bir sözə ehtiyac yoxdur. Əgər bu reseptlə siz plov bişirsənsiz, inanın ki hər zaman üzünüz ağ olacaq. Əzizlərim mənim Bugünkü əl işim çox dadlı, ləzzətli bir pilov oldu. Əminəm ki, siz də çox bəyənəcəksiniz. Əgər bəyəndinizsə, like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun, sağlamlıqla qalın. Yeni videolarda görüşənə qədər.